Salam, hər vaxtınız xeyir əziz dostlar, tamaşaçılar. Sizi 12 fevral yenidən Mahmudlardan salamlayıram. Çox günəşli isti bir havadır, 17-18 dərəcə istiliyi var. Mən sizə bugün çox maraqlı, gözəl, ləzzətli bir yeri göstərmək istəyirəm. Deməli, bu gördüyünüz yerin adı Sultan Börəkdir. Sultan Börək. Bu börək, yəni Türkiyədə fast food sayılır, amma milli fast food sayılır. Burada yaxınlaşıram, şimdi sizi Salih abi ilə tanış eləyəcəm. Salih abi buranı işlədir, buranın sahibidir. Əsas yerləri Alanya'da olsa da, Mahmudlarda bir il olar ki, artıq şöbə, filial açıblar. Börəkləri isə növbə-növ, qıymalı var. Patates kartoşka ilə olan var, kaşar yani pendirli var. Mən də hər dəfə bura baş çəkirəm, doğrudan da çox ləzzətlidir. Hamıya məsləhət görürəm. Sultan börəyə gəlsinlər və bu börəklərin dadına baxsınlar. Deməli, bunun yeri haradır? Tam Mahmudlarda, tam Barbarossa Atatürk'ün arasında yerləşir. Qarşısında Mahmudlar Şükrü Kaptanoğlu Anadolu Liseyi var. Bu liseyi haqqında da video hazırlayacağım. Bugün ilk okulu çekmişim. Kafkas birazdan liseyi de göstereceğim size. Demeli liseyin tam karşısında da liseyi de harda yerleşir. Demeli karşıda Barbaros'tu. Barbaros'ta Siedra Klinika var. Özel klinika Siedra adlanır. Hamı tanır. Siedra Klinika'nın qabağıyla Atatürk küçəsinə doğru gedəndə sağda kalır. Sol tarafta Mahmudoğlu Mahmudlar Kaptanoğlu Anadolu Liseyi, sağ tarafta ise Sultan Börək. Sultan Börək, bak böyle, hamıya məsləhət görürəm. Burada yaşayan hem yerlerimiz, gəlin dadına baxın. Дорогие русскоговорящие зрители, хочу показать вам очень хорошее и вкусное место. Приходите, попробуйте Sultan Börək называется. Здесь местный börək. Разные виды börək есть здесь. С картошкой есть, с сыром есть, с мясом. Очень вкусно. Находится недалеко от Siedra Klinik. К сторону Ататюрка, когда пешком мимо проходите. И справа увидите Sultan Börək. Çox sağ olun. Minnət diqqətinizə görə minnətdaram.